Rusiya tərəfi Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Sergey Lavrovun himayəsi ilə görüşünü keçirməyə hazırdır. Bu barədə Bakı və İrəvana da məlumat verilib. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi briefingdə bildirib. Zaxarova açıqlamasında Ermənistana dəstək göstərməyə çalışan beynəlxalq qurumlara ironiya ilə yanaşıb. Stat, Rusiya tərəfi digərlərindən fərqli olaraq birbaşa yerdə həll yollarını axtarır və humanitar yardım göstərir. Zaxarova çıxışında Rusiyanın Müdafiə Nazirliyinin, sülh məramların və Xarici İşlər Nazirliyinin tərəflərlə daim təmasda olduğunu və vəziyyətin normallaşması üçün ciddi səylər göstərdiyini açıqlayıb. Stat, güman edirik ki, dövrü olaraq yerdə vəziyyətin çətinləşməsi danışıqlar prosesinin dayandırılmasına, dondurulmasına səbəb olmamalıdır. Nəqliyyat kommunikasiyalarının açılması, sərhədlərin delimitasiyası və demarkasiyası, sülh müqaviləsi daxil olmaqla, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması ilə bağlı bütün triklərdə işin tezliklə bərpa olunması vacibdir.